Cəlilabadda tarixi abidələrin qorunub saxlanılmasına xüsusi diqqət yetirilir. Rayonda cənub bölgəsində ən qədim tarixə malik olan Xristiyan kilsəsi də bugünə kimi qorunub saxlanılır. Cəlilabad rayonunun Göytəpə qəsəbəsindəki xristiyanlara məxsus bu kilsənin tarixi 19-cu əsrə aiddir. Türkmənçay sülh müqaviləsindən sonra Şimali Azərbaycana, daha doğrusu Cəlilabada xeyli sayda xristiyan olan ruslar köçürülüb. Onların ibadət etmələri üçün Göytəpədə kiçik həcimli xristiyan kilsəsi inşa edilib. Lakin həmin kilsə xristiyanların kütləvi şəkildə ibadət etmələri üçün əlverişli olmadığından cənub bölgəsində böyük bir kilsənin tikilməsi qərarı alınır. Azərbaycan ərazisində ən qədim və ən böyük kilsələrdən biridir. İnşasına 1848-ci ildən başlanılan yeni kilsə 4 il sonra tikilərək xristiyanların ixtiyarına verilir. Həmin bu kilsə ikisi böyük olmaqla 6 günbəzdən ibarətdir. Yerli memarlar tərəfindən inşa edilən kilsənin pəncərə və divarlarında yerli memarlıq üslubunun çalarları açıq aydın öz əksini tapıb. Maraqlısı odur ki, yeni tikilən kilsənin 4 tərəfi xaç şəklindədir. Ötən əsrin 30-cu illərində Sovet dönəmində həyata keçirilən ateizm siyasəti nəticəsində isə kilsədə ibadət edilməsinə qadağa qoyulub. Nəhayət Sovetlər İttifaqı dağıldıqdan sonra rusların öz yurtlarına qayıtması nəticəsində İndi kilsədə ibadət edənlər yoxdur. Yəni 92-ci ildən bəri demək istəyirəm ki, buraya deməli Slavyanlar da ibadət eləmirlər. Amma o vaxta qədər olmuşdu, vardı. Hazırda kilsə Göytəpə qəsəbə mədəniyyət evinin inzibati binası kimi fəaliyyətini davam etdirir. Tikili isə 1878-ci ildən etibarən memarlıq abidəsi kimi təsdiq olunub. İndi isə cənub bölgəsində ən qədim tarixə malik olan bu abidə gələcək nəsillərə ötürülməsi üçün hələ də qorunub saxlanılır. Qeyd edək ki, memarlıq abidəsində bir dəfə restorasiya işləri aparılsa da, onun yenidən təmirə ehtiyacı var. Təyyar Nəsirli, Vüqar Qalibovlu, Nərmin Nurəddin qızı, Space Cəlilabad.